Restoran, kafe və çay evlərində bizim hazırladığımız müvafiq göstərişlər var. Fəaliyyət bərpa olunsa da bu göstərişlərə ciddi əməl olunmalıdır və bununla bağlı məsələlərə epidemioloji nəzarəti həyata keçirən qurumlarımız nəzarət edəcəklər. Sferaz xəbər verir ki, bunu Tibbi Ərazi Bölmələrinin İdarəetmə Birliyinin sədri Ramin Bayramlı Nazirlər Kabineti yanında operativ qərargahın brifingində deyib. Sədr göstərişlərə əməl etməyənlərə sərt cəza tətbiq ediləcəyi sözlərini əlavə edib. Bu qaydalara əməl edilmədikcə ciddi inzibati və cinayət məsuliyyəti tətbiq olunacaq. Qeyd etmək istərdim ki, bəzi kafelərdə və müəyyən xidmət müəssisələrində qəlyan avadanlıqlarından istifadə qadağası qalmaqdadır və bu çox ciddi respirator infeksiyasının yayılmasının profilaktikası məqsədini daşıyır. Əgər bu qayda da pozularsa, sərt şəkildə tədbirlər görüləcək. Mənbə sfera.az saytından.